Salyan rayonunda şəhid mayor Hüseyin Ağa Balıyevin Bulağa abidəsinin açılışı olub. Açılış mərasimində Salyan rayon icra hakimiyyəti nümayəndələri, şəhid ailələri, milli qəhrəman Polat Həşimovun qardaşı İlham Həşimov və rayon sakinləri iştirak ediblər. Qeyd olunub ki, bəli, taliyinə çoxları kimi vətəni sevmək, onun hər qarış torpağına bağlı olmaq istəyi yazılmış şəhid Hüseyin Ağa Balıyevin ömür yolları haqqında söhbət düşərkən, o zaman bəlli olur ki, adı çəkilən bu igid oğul da məhz canını, qanını torpaqlarımızın bütövlüyü uğrunda qurban verməyə hazır olan vətən övladlarından biri olub. Çıxış edən milli qəhrəman general mayor Polat Həşimovun qardaşı İlham Həşimov vurğulayıb ki, Hüseyin Ağa Balıyev kimi qəhrəmanlarımızın sayəsində 44 günə torpaqlarımız işğaldan azad olundu. Dünya gördü ki, Azərbaycan ordusu torpaqlarını işğaldan azad etdi. Azərbaycan gəncliyi işğaldan azad edilmiş ərazilərdə şəhərləri, kəndləri yenidən quracaq. Məhz bu vətən müharibəsi tarixə əbədi yazıldı. Yoxluğu acıdır, çətindir, amma adı bizim üçün onun adını yaşatmaq, onun adını həmişə uzatmaq mənim borcumdur, hamımızın borcudur. Qardaşımla yəni, o vətənini çox sevirdi. Həqiqətən yəni, vətən uğrunda ailəsini, övladlarını bir kənara ancaq əsgərləri üçün çox çalışırdı. Onları övladları kimi sevirdi. Səlyan şəhəri icra başçısı sağ olsun. Bu işlərə diqqət, qayğı göstərdi. Bu indi öz bəhrəsini verir. Bizi də sahib seçib bura dəvət etdiklərinə görə təşəkkür edirik. Bizim də borcumuzdur. Çağırılan yerdən qalmamaq. Valla biz burada çox şeyin şahidi olduq. Gözəl bir hadisələrin. Yəni məktəbin önündə şəhid kompleksinin açılışı. Bu gələcəkdə yetişəcək körpələr üçün göz yaddaşıdır. Burada o şəhid ailələrinin heç bir narazılığının olmaması, icra hakimiyyəti ilə birlikdə mehriban münasibətlər quraraq belə bütün problemləri birlikdə həll etmələri bu bir şey xatırladır. Bu müharibə dövründə xalqımızın biri olması, dövlət başçısının, bütün qurumların hamının vəhdət şəklində bu qələbəni qazanması bu günlərim Səlyan şəhərində özünü göstərir yenidə. Ayşə Məmmədli, Səmin Şahlaroğlu, Dünya TV.